Salam əziz izləyicilər, xoş gördük hər birinizi. Mən Əliyeva Əminə, Fəssədris mərkəzinin müəllimiyəm. Bu gün sizinlə Qədim Türklərdə tərbiyə mətni haqqında danışacağam. Danışacağıq bu mətndə necə belə deyək, Türklərin öz övladlarına verdiyi tərbiyə, vətənin müdafiə hisslərinin aşılanması, əxlaqı, ideyaların belə deyək, qorunması, yəni bu haqqında mətndə bəhs olunur. keçək. Və mətnindən də oxuduğumuz kimi oğlanların tərbiyəsində atanın, qızların tərbiyəsində <coughs> ananın nümunəsi əsas hesab edilir. Yəni bunu onunla əlaqələndirirlər ki, səbəb kimi oğlanlar elə həmişə atanı görüb ona uyğun hərəkətlər etməlidir. Yəni mətnindən də göstərilir ki, oğlanlar çalışırlar ki, atalarının peşəsini davam etdirsinlər. Yəni belə deyildi, kişi elə kişi ilə oturub durmalıdır ki, o mərdliyi, o möhkəmliyi öyrənsin. Yəni bu anasına bağlı olsa, anası qadındır. Və təsəvvür edin ki, bütün gün ev işləri, görür, təmizlik, uşağa baxmaq, yemək, yəni oğlan uşağa oturub onu izləsə, ona örnə yərsə, busa bir gün vətən darda olanda, müharibə olanda əlinə silah alıb gedəndə, yəni o hansı mərdliyi, cəsarəti göstərə bilər, belə deyək, düşmən qarşısında hansı mərdliklə dayana bilər. Yəni bunları görməsə, necə qılınc oynadılar, necə çətin anlardan çıxırlar. Yəni kişinin o güc ki, möhkəmliyi olur. Onlar görməsə, əlbəttə ki, bəzi şeylər qarşısında aciz qalar. Ona görə kişilərlə yəni o daha doğrusu ataları ilə oğullar hər zaman bir yolda olmalıdır ki, onlardan tərbiyəni götürə bilsinlər. Və eyniylə də qızlar ki, ananın ailədə rolu böyükdür, nələri eləməlidir, nələr həqiqətən də ananın üzərinə düşür, onları onlar bilməlidir ki, gələcək nəsillərdə də Bu qayda-qanun olduğu kimi davam etsin. Yəni hər şey pozulmuş formada olsa, yəni oğlanlar kişi işlərinə baş açmasalar və yaxud da dediyim kimi ələ silah almağı bacarmasalar, yəni ancaq ananın elədilə oturubdursalar, dediyim kimi bu vətəni müdafiəyə heç kim qalxmasın. Yəni zəifliklə əlbəttə vətən gücdən düşər. Yəni ona görə qadınlardan fərqli olaraq ən çox kişilər ki, əskər gedir, silahı öyrənir, ağır işlər. Bunlar nə üçün? Yəni onların bu həyatın əziz dövrlərində yoğurulmaları üçün, daha möhkəm olmaları üçündür. Və bu mətndəki digər mətndən xaraktercincə fərqlənir. Dədim ki, yəni vətən ruhu aşılanır, möhkəmlik, eyniylə vətənə sevgi, tərbiyə və çox gözəl bir şeydir. Həqiqətən elə oğlanların öz atalarından, tərbiyəni götürməyi, eyniylə qızların da öz analarından nümunə götürməyi Və keçək 4-cü tapşırığa. Hansı sözləri biz açar söz götürə bilərik? Əlbəttə ki, mərdlik, tərbiyə, yəni özünüz gördünüz kimi əxlaq, vətən sevgisi, yəni bunları açar söz kimi götürmək olar. Və fərqləndirilmiş sözlərin leksik mənalarını müəyyənləşdirin. Yağmaladardı. Yağmalamaq ümumiyyətlə soymaq mənasını, qara etmək mənasını verir. Daha sonra çulğalaşır sözü ümumiyyətlə əhatə etmək, bürümək mənasını verir. İstinad sözü var. İstinad burada belə deyək, arxalanmaq, yəni bir şeyi dayaq bilmək. Bax bu şeylər kimi götürülür. Keçək 6-cı tapşırığa. Deməli, tapşırıqda da gördünüz ki, müəllim şagirdlərinə sual verir. Cümlələrdən hansının səbəb, hansının məqsəd, hansının obyekt olduğunu soruşur. Deməli, gəlin bir-bir oxuyaq. İlk öncə cümlələri izah edək, sonra şagirdlərin fikirlərinə baxaq. Yüksəlmək üçün yalnız öz gücünüzdən istifadə edin. Və burada sual çıxır. Yəni öz gücünüzdən hansı məqsədlə istifadə etməlisiniz? Yüksəlmək üçün. Və bir şey dediyim ki, maqmaq, məsdar, yəni daha doğrusu məqsəd zərfliyi, məstər məstər üstəgəlsin üçünlə düzəldirlər əsasən. Yəni bu bütün hallarda yox, amma demə ola əsasən məstər üstəgəlsin üçün məqsəd zərfliyini əmələ gətirir. Gördüyünüz kimi bu oldu məqsəd. Yəni məqsəd zərfliyini suallığ cavab verdi. İkinci sətirə baxaq. Biz yalnız başqaları üçün yaşayan zaman özümüz üçün yaşayırıq. Burda nəyi tapırıq? Nə edirik? Nə edirik? Yaşayırıq. Kim? Biz. Kim üçün yaşayırıq? Yəni bu kim üçün sualını versə də qoşumayla birgə işlənəndə bunlar birgə cümlənin bir üzvü olurlar və tamamlığın sualına cavab verirlər. Yəni özümüz üçün cümlədə tamamlıq olur. Ob'yekt bildirir. Yəni hansısa bir məqsəddən, səbəbdən söhbət gəlmir. Və başqaları üçün yaşayan zamanda bu zaman zərfli idi. Yəni bunun səbəb və məqsədə heç bir aidiyyəti yoxdur. Vətən üçün öləm insan xoşbaxt insandır. Hansı insan xoşbəx insandır? Hansı, bax görürsüz, hansı sualın cavab verir? Düzdür, orada üçün sözü var, amma bu deməkdir ki, bu zərfli olmalı idi. Yəni hansı sualın cavab versə, cümlənin təyini olursa, əlbəttə ki, biz buna təyin deyəcəyik, təyin edici deyəcəyik. Oğlundan xəbər tuta bilmədiyi üçün ana var gəlidə bir çıxış yolu axtarırdı. Ananın Var gəl etməyinə, çıxış yolu axtarmağının səbəbi nə idi? Yəni nə üçün bunları edirdi? Oğlundan xəbər tuta bilmədiyi üçün. Səbəb zərfliyi və cümlələrdən gördüyünüz kimi ən doğru deyən birinci cümlə məqsəd, ikinci cümlə obyekt, yəni tamamlıq, dördüncü cümlədə səbəb-anlayışı var. 3-cü cümlə isə vətən üçün ölən birləşməsi təyin edici sözdür. Bəli, tam doğru fikirdir. Yəni bu qızın dedi, çünki növbəti tapşırıqda sual var ki, hansı şagirdin cavabı do dolğundur, düzgündür? O dairəyə aldığım qızın cavabı daha doğrudur. İndi biz də bu gün səbəb zərfliyi və məqsəd zərfliyi ilə danışacağıq, dediyim kimi. Sadə diqqətli olmaq lazımdır ki, necə bir-birindən seçə bilər. Səbəb zərfliyinin müntəqil dərəcədə bir nəticədən bəhs olunur. Əsas odur ki, nəticəni biz gözləməliyik və dediyim kimi dığı üstəgəl 3-ün ötürü bax bu qoşmalarla işləndikdə əsasən səbəb zərfliyi olur. Bax cümlədən də baxanda imtahanda yaxşı qiymət aldığı üçün sevinirdi. Sevinməyinə səbəb nə idi? imtahanda yaxşı qiymət alıb. Səbəbi odur və səbəbi ilə nə nəticəsi vəkə nəticə olaraq bu insa sevinir. Amma digərinə baxsaq, məqsəd zərfliyinə, dediyim kimi işin həcminin məqsədi qarşıya qoyulur. Və niyə nə məqsədlə sualə cavab verir? Əsasən belədir, məsələn yəni maq üstə gəlsin üçün ötürü bu tip qoşmalarla işlənilir. Cümləyə baxsaq imtahanda yaxşı qiymət almaq üçün oxuyurdu. Nə idi? Oxuyurdu. Yəni nə məqsədlə? Məqsədi nə idi? İmtahanda yaxşı qiymət almaq üçün. Mağ üstəgənsin üçün. Yəni bir məqsəd burada duyulur. Baxsa 7-ci tapşırığın mətnində altını xətt çəkmiş cümlələrin hansında səbəb, hansında məqsəd məzmunu olduğunu tapın, müqayisə edin. övladı üçün, vətəni qorumaq üçün. Həcmlə qədim türklərin övlada məhəbbəti vətən məhəbbəti ilə çoğlaşır. Övladı vətən üçün, dövləti qorumaq üçün hazırlayırdı. Nə məqsədlə hazırlayırdı? Bu məqsəd zərfli idi. Dövləti qorumaq üçün, vətəni qorumaq üçün bax belə. İtirilmiş vətən torpağının hər qarışı üçün gözyaşı axıdarlar. Nə səbəbə gözyaşı axıdarlar? İtirilmiş vətən torpağının hər qarışı üçün. Və nəticədə nə edirlər? Artıq nəticə var burda. Gözyaşını axıdırlar. Səbəb zərflidir. Keçək tapşırıqlarımıza. Aha. 8-ci tapşırıqda cümlələri oxuyacaq və bununla da demək olar ki səbəb və məqsəd zərfliyini və eyni ilə bu üçün ötürü bu tip qoşmalarla işlənən sözləri ki, səfsalılar, uşaqlar elə bilirlər ki, bütün o üçün ötürü bu qoşmalarla işlənən sözlər ancaq zərflik ola bilərlər. Bax bu qayda da bu çalışmada daha aydın biləcəksiniz. Gəlin birinci cümləni oxuyaq. Vətən üçün yaşayan, vətən üçün öləm səmimi bir insan nə bəxtiyardır. Burda diqqətlə baxsa, yəni özləri də düz təyin qədidir. Yəni hansı insanlardan bəhs olunur? Vətən üçün yaşayan, vətən üçün ölən. Bu təyindir, bəli. Həqiqət çox ağır, oldu, ağır olduğu üçün onu hər adam qaldıra bilməz. Həm dığı üstə gəlins, belə deyək, üçün var burda səbəbzəfliyinin əsas belə deyək, əlamətlərindən və səbəbini bildir. Yəni hər adam nə üçün qaldıra bilməz? Həqiqəti çox ağır olduğu üçün, yəni səbəb nədir? Həqiqətin ağır olması. Yaxşı yaşamaq üçün bir qədər tələs, çünki hər gün bir həyatdır. Burada da sual verir: Nə üçün bir qədər tələsmək lazımdır? Həm də maq üstəgəlsin üçün, yəni dediyək məsdar üstəgəlsin üçün məqsəd zərfliyini yaradır. Aldığım son nəfəs də sənin üçündür. Durdurdur durdur xəbərli şəkilsin qəbul etdiyi üçün cümlənin xəbəri olur. İnsanı tanımaq üçün onu sevmək lazımdır. Burda da nə məqsədlə? Yəni məqsəd nədir burada? Yəni insanı tanımaq üçün. Burda da məqsəd zərfli idi. İgid özü üçün doğulur, başqaları üçün ölər. Nə edər? Ölər. Kim igid nə edər, doğlar, kim üçün? Özü üçün, kimi üçün ölər? Başqaları üçün. Cümlədə tamamlıqdır. Tamamlığa birləşdiririk. Və cümlə üzvləri arasında sintaktik əlaqələri göstərin. Ümumiyyətlə səbəb zərfliyi, məqsəd zərfliyi xəbərlə yanaşma əlaqəsində olurlar. Eyniylə təyin də xəbərlə yanaşma əlaqəsində olur. Tamamlıq xəbərlə isə idarə əlaqəsində olur. Şu idarə əlaqəsini biz hal şəkilçiləri ilə əlaqələndiririk və tamamlıq özü də hal şəklisi qəbul etdiyi üçün idarə əlaqəsində olur. Məbtəda ilə xəbər də uzlaşma əlaqəsində olur. Sadəcə bu cümlə üzündə, bu cümlədə nümunədə belə deyim, məbtəda yoxdur. Və suala cavab kimi məbtəda, yəni dediyim kimi nümunələrdə məbtəda yoxdur. Ola bilər ki, bəzi hallarda onu məbtəda kimi istifadə etmək çox çətin ola bilər. Və çünki yenə yəni, ona görə müftada yoxdur ki, üçün sözüylə birləşə, yenə yəni, tək məsdər müftədə ola bilər. Deyə bilərsən, oxumaq gözəldir, nə gözəldir. Ancaq ona üçün arxasında müəyyən səbəbi ortalığa çıxarır. Yəni fərqli olduğu üçün müftadanın sualının kənara çıxdığı üçün onu, yəni müftada kimi nümunə gətirmək olmaz. Bu günlü bu qədər əziz izləyicilər Ödənişsiz dərslərimizə qoşulmaq istəyirsinizsə 055 527 25 99 nömrəsi ilə əlaqə saxlayın. Öyrənilmiş suallarla maraqlanmaq istəsəz, Festəciz mərkəzinin Telegram qrupuna yaza bilərsiniz. Videonu bəyənin, kanala abunə olmağı unutmayın. Hələlik.